Ağdam'da fərdi yaşayış evi tamamilə yanıb. Ailənin dörd üzvündən kimisi xəsarət alıb, kimisi tüstüdən zəhərlənib. Hadisə rayonun Maxrızlı kəndində qeydə alınıb. Gecə saat 1 radələrində baş verən yanğının söndürülməsi üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölməsi çağırılıb. Yanğın söndürənlər alovu söndürərək qonşu evlərə keçməsinin qarşısını alıb. Yanğın zamanı 17 yaşlı Məmmədova Arzu, 40 yaşlı Məmmədova Səkinə, 44 yaşlı Məmmədova Aygün, 2002-ci il təvəllüdlü Məmmədov Rauf Ağdam Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Tüstüdən zəhərlənən 4 nəfərdən birinin Aygün Məmmədovanın vəziyyəti ağırlaşıb. Aygün Məmmədova zəhərləndikdən sonra beyin hüceyrələri pozulub və beyninə qan sızma baş verib. Hələ bir deyə olub sağdalışıb yanıb. Hələ bir vedrə su daşıyıb töküb oranı keçirirlər. Zərlər yanıb qutarana sonra gəldi. Qardaş, evimdə bir dənə çıtağa qalmayıb. Mənim əlimdəki paltarlar qonum qonşunun paltarıdır. Mən qalvarlarım, uşaqlarımın paltarı yoxdur. Hamısı əyək yalındır. Çəkə bilərsiniz, əyək qablarım. Masalacan bilə bilmir. Sat gənə evdən. Bir yerdən də bir maaş gəlirim yoxdur. Allah prezidentimizin qalarımı dolandırırdım. Bax, bu da mənim başıma belə bir müsibət gəldi. İndi yenətən mən kimə nə varmışdım ki, mənim başıma bu müsibət gəldi. Belə başıma da şüb qalım, gəlib baxıram, gedirəm rüya xəstədəmə, səhərdən bəlkə 10 dənə dərman atmışam. Usko, mən bilmirəm nə var. İcra hakimiyyətini... Əlimizin paltarı da yox. Thank you.